Ağstafa rayonunun Pirili kəndində vətəndaşların növbəti səyyar qəbulu keçirilib. Ölkə rəhbərliyinin müvafiq tapşırıq və tövsiyələrinə uyğun olaraq Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Orucov yerlərdə vətəndaşların səyyar qəbullarını davam etdirir. Pirili kənd klubunun binasında təşkil olunan növbəti səyyar qəbulda başçının müavinləri və aparatın şöbə müdürləri, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, aidiyyatı qurumların nümayəndələri və kənd sakinləri iştirak ediblər. Rayon icra hakimiyyətinin başçısı çıxışında qeyd edib ki, səyyar görüşlərin məqsədi sakinləri yerlərdən narahat edən məsələləri ətraflı araşdırmaq, onların operativ həllinə nail olmaq, vətəndaş məmnunluğunu artırmaq, əhalinin rifahının yaxşılaşdırılmasına xidmət etməkdən ibarətdir. Vətəndaşlar həmçinin rəqəmsal icra hakimiyyəti portalına daxil olmaqla Ağstafa rayon icra hakimiyyətinə müraciətlərini göndərə bilərlər. Qəbulda vətəndaşlar tərəfindən qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun həll edilməsi üçün müvafiq tapşırıqlar verilib. Eyni zamanda rayon icra hakimiyyətinin səlahiyyətlərinə aid olmayan müraciətlər aidiyyatı qurumlara çatdırılması üçün nəzarətə götürülüb.